Dostlar, salam. Norveçdən çəkişlərini davam edirəm. Və Norveçin həbsxanaları haqqında çox maraqlı, təcrübəli, qeyri-adi məlumatlar paylaşacağam. Hansı ki, nəinki bizim üçün, mən deyərdim ki, bütün insanlar üçün təcrübəli bir faktlardır. Bunlar qeyri-adi, sözün yaxşı mənasında təcrübəli faktlardır. Belə ki, Norveç dünyanın ən lider ölkələrindəndir ki, hansı ki, orada cinayət hadisələri çox aşağı, olduqca aşağı səviyyədədir, aşağı göstəricilərdədir. Sizə elə bir fakt desəm kifayət eləyər ki, düşünürəm ki, demək, burada il ərzində hər 1 milyon insana 7 ölüm hadisəsi düşür. Nəzərə alsaq ki, buranın 5 milyon 500 əhalisi var. Belə çıxır ki, onda burada təxminən aşağı yuxarı 40 ölüm hadisəsi, qəsdən adam öldürmə hadisəsi baş verir. Çox qəribədir olduqca, çox belə maraqlı göstəricidir. Digər cinayət hadisələri də təbii ki, aşağıdır. Digər cinayət hadisələrinin böyük bir əksər hissəsi, nəzərə alsaq ki, ölkədə miqrantların sayı çoxdur, əksər hissəsi miqrantların payına düşür. Hə, dostlar, demək ki, əsas cinayət hadisələri ölkədə miqrantların payına düşür. Amma adi cinayət hadisələri də dünyada ölkələr arasında rekord həddə azdır. Yəni, dünyanın lider ölkələrindəndir ki, cinayət burada çox azdır. Məsələ burasındadır ki, daha maraqlı bir fakt budur ki, bunlarda həbsxanalarda olduqca humanist şərait yaradılır insanlar üçün, dustaqlar üçün. Sanki adamlar həbsxanada yox bir oteldə, həbsxanada yox bir sanatoriyada istirahətdədirlər. Amma yenə də bununla yanaşı cinayət hadisələri ölkədə çox azdır. Yəni, xatırladıram ki, aşağı yuxarı mən deyərdim ki, 40-45 ölüm hadisəsi düşür burada qəsdənlərdə adam öldürmə. Bunların ən böyük həbsxanası Halden həbsxanasıdır, hansı ki, dünya ölkələri buna həsəd aparırlar. Bu həbsxanada demək, xüsusi cinayətkarları, xüsusi ölümlə bağlı və yaxud daha böyük oğurluq filanla yaxalanmış məhbusları burada saxlayırlar. Amma bu məhbuslar üçün yaradılan şərait həqiqətən də təcrübəlidir. Belə ki, məhbuslar orada sanki evlərində yox, bir axı qeyd etdiyim kimi oteldədirlər, bir axı qeyd etdiyim kimi sanki sanatoriyada istirahətdədirlər. Adamların yatmasına, durmasına heç kəs nəzarət eləmir. Adam nə vaxt istəyir yata bilər, nə vaxt istəyir dura bilər. Adam nə ilə istəyir məşğul ola bilər. İstər gedib özün üçün əyləncə, idman filan, o birisi, bu birisi. İstərsə adam gedib işləyə bilər, çalışa bilər əlavə olaraq. Xatırladım ki, çalışırsa adam əlavə öz üçün 1500-2000 dollar civarında deyirəm, dollarla nisbətdə pul qazanır. İstəyər orada xərcləyər, istəyər öz üçün saxlayır bu pulu. Sonra adamların kamerası bağlanılmır. Açarları özlərində olur. İstəyər bağlayar, istəyər bağlamaz. Təbii ki, oteldə, kamerada adamlar üçün mebel, kompüter, duş, hər şey quraşdırılıb və 10 kameradan birinə mətbəx verilib. Adam istəyərsə, ümumi yeməkdən yemir, gedir özü üçün yemək hazırlayır. Problem deyil. Türmə işçiləri bunlarla sanki bir dost kimi davranırlar. Bunların məqsədi budur. Sanki bir dost kimi davranırlar. Türmədə onlarla idman oynayırlar, idman oyunları oynayırlar, nə bilim, mətbəxtə filanda. Bunların üstlərində heç vaxt silah olmaz. Deyirlər ki, dövlət deyir ki, belə qərara gəlib ki, silah əlavə xof yaradır, əlavə qorxuducu bir amildir. O baxımdan silah saxlamırlar üzərlərində. Və adamlar bir axı qeyd elədiyim kimi istəyərsə gedib əlavə pul qazana bilər.
1500 dollar civarında aya pul çıxardır 5 gün işləməklə. Gün ərzində 5 gün, 7 saat yarım işləməklə. Ondan artıq işləmək olmaz bu ölkədə. Bu pul da qazana bilər. Təbii ki, Wi-Fi, internet bu şeylərlə təmin olunub türmə. Yeganə məhdudiyyət azadlığın əlindən alınıb, çölə bayıra çıxa bilməzsən. Və salam. Hə, onu da qeyd edeyim ki, adamlar özlərini, yəni heç bir qanun pozuntusu falan olmasa, adamlar ayda bir dəfə, yox, həftədə bir dəfə, üzr istəyirəm, həftədə bir dəfə evə də buraxıla bilərlər. Təsəvvür edin, türmədə ağır cinayətkar həftədə bir dəfə evinə də gedir. Bu nə deməkdir? Dünyanın ən humanist türməsi sayılır o Holden türməsi və aşağı yuxarı digər türmələr də bu ölkədə eyni qaydadadır, eyni cürdədir. Baxın, adamların torpaq ərazisidir, hasarına baxın. Siz bunların hasarlarına fikir verin. Danışıq boyda bunların hasarlarına fikir verdiniz yəqin ki. Bundan artıq deyil. Dekorativ bitkilər maksimum 1 metr ründürlüyündə nəsə bir çəpər fason. Baxın, belə. Belə bir ölkədir. Bir sözlə, türmələri superdir, əladır, amma Allah heç kəsin yolunu türmədən salmasın. Kanalımıza abunə olsanız, bəyəndim düyməsini sıxsa, sizə minnətdar olarıq. Norveçdən, Norveçin qəribəliklərindən sizə zaman-zaman paylaşım edəcəm. Ölkənin məqsədi insanları həbsxanalarda islah eləməkdir. Belə ki, yəni adam bir daha yolu bura düşməsin. Azadlığının qədrini bilsin. Həqiqətən də görünür ki, həqiqətən də insanları islah eləyirlər. Yəni, digər ölkələrdə olduğu kimi, digər ölkələrin həbsxanalarında olduğu kimi adamları sıxmırlar, əzmirlər, bizim dildə desək, pres falan belə şeylər yoxdur. Adamları islah eləyirlər. Adamlar nə qədər azad yaşayırsa da, amma küçəyə çıxa bilmir. Azadlığın qiymətini bilir, daha azad olmağın qiymətini, dəyərini bilir. Bu faktdır, bu göstəricidir ki, nə qədər humanist şərait yaradırsan, bir o qədər insan daha humanist olmağa, daha azad olmağa meyllənir. Nəticə də var, nəticə də var, görürük ki, nəticə də var. Bir sözlə, Allah heç kəsin yolunu həbsxanaya, türməyə salmasın. Allah həbsxanada olan insanların qapısını açsın, necə deyərlər. Sağ olun, sağ olun, qalın, kanalımıza abunə olmağı da unutmayın.